Türkiyədə Cübbəli Əhməd Xoca kimi tanınan Əhməd Mahmud ünlü İran-İsrail gərginliyi ilə bağlı diqqət çəkən paylaşım edib. Belə ki, Cübbəli Əhməd Xoca İranı ələ salaraq bu ölkənin raket atmaqdan başqa əlindən bir iş gəlmədiyini yazıb. İstat, şovmen İran indi də bütün dünyanın diqqətini özünə çəkmək istəyir. Baxın, görün İsrailə nə edəcəyim, deyir. Hizbullahın lideri Nəsrullaha gəlməmə sənin təhlükəsizliyini təmin edə bilmərəm deyən İran, Haniyəni ölkəsində qarşılayır və onu ciddi mühafizə olunan 78 villanın yerləşdiyi ərazidə məskunlaşdırır. Və maraqlıdır ki, Hizbullah üzvləri, İslami cihadçılar və Husilər kimi müxtəlif qruplarla dolu villalar arasında nədənsə yalnız Haniyənin villasındakı otaq vurulur. Müsəlmanlar yalnız atəş açmaq üçün raket atmaqdan başqa əlindən bir şey gəlməyən İranın saxta qəhrəmanlığına aldanmaqdan artıq əl çəkməlidirlər. Statın sonu.